Damla Neşriyatı, 1. Sinif Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 59, Sual 7. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bizə bir ədəd çıxma, bir ədəd toplama əməli verilmişdir. Çıxma əməlimizdə məhçul şəkildə verilən çıxılandır. Məhçul çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Burada azalan 14-dür, fərq gördüyümüz kimi 7-dir. 14 çıx 7 bərabərdir 7-yə. Deməli, biz çıxılanın 7-yə bərabər olduğunu tapdıq. Bu şəkil aşağıda da mövcud olduğuna görə eyni şəkillərin yerinə eyni ədədləri yazmalıyıq. Yəni, hər iki şəklin yerinə tapdığımız 7 ədədini yazırıq və indi də toplama əməlimizi yerinə yetiririk. 7 üstə gəl 7, üstə gəl 5 bərabərdir. 7 üstə gəl 7, 14, 14 üstə gəl 5 bərabərdir 19-a. Deməli, sual bərabərdir 19, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.